Ve bugünkü oyuncumuz bu artık yeni mevsimde ilk günden gördüğüm bir oyuncu. Yeni mevsimden ben onu görürüm burada. Ve bugün nihayet ki o oyuncudu. 4 sayılı iştirakçı Hacı var Rəhləm. Təhsil işçisi. Rəhləm xan. A hərfini mən də eşitdim. Təhsilimizdə əlifbada adam başlayır. Rəhləm xanım buradadır. 4 sayılı iştirakçımız. Buyurun Rəhləm xanım. Bütün Azərbaycanın diqqəti sizdədir. Eşidirik sizləri. Hanımızın axşamınız xeyir. Biraz mən kutunu belə qoyum ki, hamı görsün. Buyurun. Hamınızın axşamınız xeyir. Buradan bütün təhsil işçilərini, məni dəstəkləyən bütün təhsil işçilərini, eyni zamanda ən yaxın rəfiqəm Emir xanımı sabah toy günündə onu təbrik edirəm. Son məqamda mənə zəng vurub sürpriz eləyiblər bunu. Çox sağ olsunlar, təbrik edirəm. Onların da sabah toy günü. Siz bilmirdiniz ki Emir xanımın sabah toyudur? Yox. Yox, sabah toyudur amma onlar mənə sürpriz elədilər ki, biz sizə dəstəklənmişik. Sonra bütün Zəngilan cəmaatını, Zaqatala cəmaatını, rəfiqəm Nəsibəni, ümumiyyətlə məni dəstəkləyənlərin hamısını bağırmağa basıram. Hamısına çox sağ ol deyirəm. Və elə bu məqamda Rəhlə xanımı daha da yaxından tanıyaq. Onunla bağlı bir dəqiqəli filmə nəzər salaq bərabər. Hacıyeva Rahilə Rəşid qızı. 1964-cü il fevralın 22-sində Zəngilan rayonunun Şayıflı kəndində anadan olub. Uşaqlıqda çox da dəcəl olmasa da, dediyinə görə səsküyü yaratmağı çox sevirdi. 1981-ci ildə orta məktəbi qurtardıqdan sonra yeni yetmə qız Azərbaycan Dövlət Universitetinə qəbul olunur. Təhsilini başa vurduqdan sonra Rahilə xanım Zəngilan rayon partiya komitəsində kitabxana müdürü işləyir. 1995-ci ildə ailə qurur. Bir oğlu var. Hal-hazırda Bakı şəhər üzrə təhsil idarəsində böyük məsləhətçi işləyir. Qonaq getməkdən çox, qonaq qəbul etməyi xoşlayır. Qonaqpərvər Rahilə xanımın dediyinə görə, davam ya tamam tele oyununda böyük məbləğ qazanarsa, sevdiyi insanları sürprizlərlə sevindirəcək. Uğurlar Rahilə xanım. Amma mənim üçün çox maraqlıdır. Qonaqları qəbul etməkdən danışaq. Qonaq qəbul etməyi çox sevirsiniz. Bunun üçün daha çox bağ evində xoşlayırsınız qonaqları qəbul edəsiniz. Bunun üçün xoşlayırsınız, harasa dəvət edəsiniz onları. Yoxsa özünüz bişirdiyiniz müəyyən bir dadlı hər hansı bir yemək var? Əsasən kənarda xoşlayıram, yəni təbiətin qoynunda xoşlayıram. Yəni qəb yumaq, sonra qəb qaçıq olmasın, özünüz bişirməyəsiniz. Rəhlə xanıma uğurlar və artıq oyunumuza start deyək. Bugünkü baş qəhrəmanımız 4 sayılı iştirakçı Rahilə Hacıyeva təhsil işçisidir. O hansı ardıcılığa əsasən kutuları seçəcək? Qarşıdakı 1 saat 50 dəqiqə ərzində bütün bunlar. 2 nömrəli. 2 nömrədən başlayacaq. Bəli. Bu iştirakçı ilə bağlıdır, bu kutu ilə bağlıdır. Nə ilə bağlıdır bu? Ümumiyyətlə, ürəyimdən gələn oldu 2 nömrəli. Əvvəl, axşamınız xeyr olsun. Rəhlə xanım, təbrik edirəm sizi. Çox sağ olun. Kutu, ilk kutudur. Çətindir mənə gəlir. Qərar qəti etsə açar. Nəyə görə iki? Nəyə görə? İkinci, ürəyimdən gələn ikinci deyək ki, olsun. Öncədən düşünürdünüz hansı ardıcılıqla bu kutulara nəzər salacaqsınız? Belə fikirləşmişəm, amma... Neçə həftədir buradasınız? Ola bir 8 həftə. 8 həftə. Sizcə bu oyunda daha önəmli təcrübədir, yoxsa uğur və ya naxış deyək? Məyə gəl, şansdır. Tanrının şansıdır. Ona baş keçin ola bilməz. Çans. Nə dərəcədə şanslı insansız? Mən çox şanslıyam. Çans. Çox şanslı. Yəni, nə arzularım var, çatmışam ona. Yəqin çinlilər şansa çans deyərlər, hə? Çans. Və 2 sayılı kutu. Fikir qətidirsə, 2 sayılı kutu açacaq. Uğurlar olsun. İndi sən Rahilə xanım qədər baş qəhrəmansan. Səndən asılıdır. Xalq səni sevəcək, yoxsa əsəbləşəcək? İnşallah sevər. Oh.
Buyuraq. İki sayılı kutum. İlk seçim. Limanat. Yaxşı başlanğıcdır məncə. Ümumilikdə Türksat vasitəsilə Angolla'da bizi izləyənlərə çatdıram. Yəni artıq onlar ola bilsin ilk dəfədir bizi izləyirlər. Göy rəqəmlər açılanda biz sevinirik. Çünki sona qalan iki qutudan biri iştirakçımızın qazancıdır. Qırmızı rənglə işarələnən məbləğlər isə daha böyük məbləğlərdir. Bu səbəbdən marağındayıq ki İştirakçımız göy məbləğlə, göy rənglə işarələnən rəqəmləri açsın. Buyurun, ikinci kutu. 5 nömrəli oyuncu. 5 nömrəli oyuncu. Əvvələ qonşularım, sonra... Qonşulardan başlayırsınız. Mədə necə qonşu olublar? Əla. Deyirlər, uzaq qohumdan yaxın qonşu yaxındır. Elə düzdür. Düz deyirlər. Düzdür, bəlidir. Yaxın qonşu, yaxşı buyur. Qonşu olmuşu, yaxşı da rəqəm açarıq, göy rəqəm inşallah. Konkret demək istəmirəm. Artıq qayıtına, indi özünsən, özünsən. Bayaqdan özünü yığmışsın. Belə bir tər gəl, demə, dedim, bəlkə nəsə olubdu. İndi buyur. Həm şəkli xayamdır. Qərar sizində. Evet. Açaq mı? Uğurlar. Sağ ol. Çox məsuliyyətlidir kutu açmaq, deyil mi? Çox, çox. Sizdən yaxın qonşudur axı. Ona görə o iki qat məsuliyyətdir. Onun gözlərinə baxın. Xanım Qavruşuna 50 qəpik. Oyunun ən kiçik məbləği 50 qəpik. Düz ardıcılığıydı. Necə də sevinir. 3 sayılı 3-cü kutu barədə düşünürsünüz? Oca bilirəm kimdir. Kimdir? 6 nömrə. 6 nömrə. Özü adla müraciət etmirsiniz. 8 həftə olmağınıza baxmayaraq. Pərvin xanım. Buyurun. Həm sizə uğurlar diləyirəm. Çox sağ olun. Açım. Açın, açın. Qərarınız qətidir. Qətidir. Çox rahat gedirsiniz. Şansdır bu. 6. Açın, açın. Gərginliyi artır. Göylərin açılışı bu o deməkdir ki, ardınca qırmızılar da gəlir. Gec gələcək, tez gələcək. 6 sayılı kutu. Qırx manat, süper ardıcılıq gedir. Və oyunçular, iştirakçılar sizinlə bərabər sevinirlər. 8 həftə ərzində kifayət qədər yaxın münasibət və hörmət qazana bilmişsiniz.